Türkiyə prezidenti Rəcəp Tayip Ərdoğan Rusiyalı həmkarı Vladimir Putindən telefon danışığı aparıb və Krokus City Hall konsert mərkəzində törədilmiş terror aktı nəticəsində insanların ölümü ilə bağlı kədərini bölüşüb. Bu barədə Türkiyə prezidenti administrasiyası məlumat yayıb. Qeyd edilir ki, Ərdoğan Moskvada baş verən terror aktı ilə bağlı Putinə dərin hüznündən başsağlığı verib. Türkiyə prezidenti günahsız insanlara qarşı törədilən mənfur terror aktını kəskin şəkildə pisləyib və Rusiya xalqına başsağlığı verib, səbir diləyib. Erdoğan bölgədəki böhranları ən qısa müddətdə sülh yolu ilə başa çatdırmaqın vacibliyini deyib. O qeyd edib ki, Türkiyə istisnasız olaraq terrorizmə mübarizə sahəsində Rusiya ilə əməkdaşlığı inkişaf etdirməyə hazırdır.